İlk dəfə bir araya gəlib. Kreml rəhbəri qeyd edib ki, Rusiya Ermənistanın əsas ticari tərəfdaşlarından biridir. Ermənistanla ticarət dövriyyəsinin 25% və Ermənistan iqtisadiyyatına yatırılan investisiyanın 35% məhz Rusiyanın payına düşür. Paşinyan isə bəyan edib ki, Ermənistan iki ölkə arasında ittifaq münasibətlərinə sadiq qalacaq. Paşinyan hərbi sahədə əməkdaşlığın davam edəcəyinə inandığını da bildirib. Bir neçə gün əvvəl Ermənistanın baş naziri olan Nikol Paşinyanın Qarabağa dair fikirləri Ermənistanda narahatlıq və qorxu yaradıb. Artıq müxtəlif səviyyələrdə bu açıqlamalara etiraz edənlər var. Görünür, həmin şəxslər Azərbaycan ordusunun gücünü dərk edənlər, aprel döyüşlərindən nəticə çıxaranlardır. Maraqlıdır ki, Nikol Paşinyanın fikirlərindən ilk narahat olan Ermənistanın bir neçə gün öncə istefa verən müdafiə naziri Vigen Sarkisyandır. Ermənistan mediasına müsahibəsində sabiq müdafiə naziri bildirib ki, Nikol Paşinyan Qarabağ üçün təhlükəli ola biləcək bir sıra yanaşmalar ifadə edib. Millət vəkili Aydın Mirzəzadə hesab edir ki, Paşinyanın açıqlamaları onu siyasətdən kənar bir şəxs olduğunu göstərir. Bir ayın tamamında Ermənistan cəmiyyəti Nikol Paşinyandan əmək haqqı, pensiya, Xaricişlər Naziri fəaliyyət aparmaq üçün əlavə vəsait, Müdafiə Naziri silah almaq üçün nə pul istəyəcək? Bunlar isə bu kasıb ölkənin kasıb büdcəsində yoxdur. Və Nikol Paşinyan artıq ölkəni idarə etməyin ilk növbədə ölkənin iqtisadi vəziyyətindən keçdiyini dərk edəcək. Əgər o Sarkisyan metodlarını davam etdirəcəksə, küçə hakimiyyətə yeni Nikol Paşinyan gətirəcək. Yox, əgər o dərk etsə ki, problemin həlli Azərbaycan torpaqlarını qaytarmaqdadır, o zaman Ermənistan özünün ağır vəziyyətini əlbəttə ki, yüngülləşdirə biləcək. Millət vəkili Elman Nəsirli isə qeyd edir ki, Paşinyan baş nazir olduğunu dərk etmir və özünü küçədəki kütlənin lideri olaraq aparır. Odur ki, dünənə qədər hakimiyyətdə olan qüvvələr bugün yeni hakimiyyətin əleyhdarına çevriliblər. Axilles dabanı əslində onun xarici siyasətdir. Hələ konkret bir istiqamət müəyyən etməyib. Dövlət başçısı isə artıq bunu bilməlidir. Erməni ziyalılar nə yazırlar? Onlar qeyd edirlər ki, Paşinyan bir yandan Sarkisyanın bütün siyasətindən imtina etdiyi reallığını ortaya qoyur. Çünki bu siyasət Ermənistanı fəlakətə gətirib. Eyni zamanda xarici siyasətdə, xüsusilə münaqişənin tənzimlənməsi bağlı siyasətində demək olar ki, 100% Sarkisyan ənənəsinə sadiqliyi nümayiş etdirir. Millət vəkilləri bildirirlər ki, Paşinyanın bu davranışı Ermənistanın təcrid siyasətini gücləndirə bilər. Eyni zamanda xalq eyfəriyə başa çatdıqdan sonra Paşinyandan konkret radikal islahatlar gözləyəcək. Ondan ölkəni ağır iqtisadi böhrandan çıxarmağı tələb edəcəklər. Paşinyan isə dərk etməlidir ki, bu problemlərdən bir çıxış yolu var: işğalçılıq siyasətindən əl çəkmək. Aytin Əhmədova, Xəyyam Nizamoğlu, ATV Xəbər.